Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Müasir dünyanın super gücü olan Amerika Birləşmiş Ştatlarının yaranması tarixindən və 20-ci əsrin əvvəllərinə qədər olan hissədən sizlərə bəhs edəcəyim bu mövzuz ahında yeni dərsliiklər və çərçivə sənədi əsasında olan məlumatlar öz ərsini tapacaq ki, məs izahımıza keçsək deməmişdən əvvəl elanı sizinlə bölüşüm ki, sınaq qrupumuza qeydiyyatımız davam edir və siz də tarix sınaq qruplarımıza qoşulmaqla istər buraxılış imtahanı öncəsində tarixi daha yaxşı mənimsəmək istərsə də, mürənnəşə qəbuluna müddətin azaldığı bir dövrdə özünüzü təkminəşdirərək imtahanlarda tarixdən 100% nəticə əldə etmək üçün qrupumuza qoşula bilərsiniz. İstər dövlət imtahan mərkəzinin, istərsə istər də təhsil nazirliyinin çərçivə sənədi əsasında hazırlanmış test tapşırıqlarını işləməklə məs tarixdən olan bütün çətinliklərinizi aradan qaldıra bilərsiniz. Çünki bütün vəsaitlərlə, həmçinin mövzuların və testlərin bir-bir variant-variant izahı verilmiş videolarla təmin olunaraq tarixdən artıq heç bir çətinlik çəkmədən test tapşırıqlarını ə işləyə biləcəksiniz ki, gəlin mövzumuza başlayaq. Mövzuzahanda xüsusi ilə bir məsələni qeyd edeyim ki, məs Amerika tarixi 2 hissəyə bölünür. Var şimali Amerika koloniyaları, var Amerika Birləşmiş Ştatları 1776-cı ilə qədər bəhs eləyəcəm. Hadisələr məs İngislərin Şimali Amerikadakı koloniyaları ilə bağlı olan ə, tarixi dövrə aiddir. Əvvəla qeyd edəliyik ki, məs böyük sıra keşifçilər mövzusunda da məlumat verdiyim kimi, Xristofər Kolumb tərəfindən Amerika qitəsi kəşf olunur, lakin buranın yeni qitə olmununu ilk öncə başa düşmür, buranın Hindistan olduğunu fərz edir. Lakin Amerika Vespuçi tərəfindən bura səyahətlər təşkil olunduqdan sonra məs yeni qitə olunduğu sübuta yetirilir və 1607-ci ildə ilk dəfə məhz ingislilər gəlir. Burda məskən salırlar. İlk ingilis koloniyası burada ə, deməli yaradılır və ə, qeyd eləyə bilərəm ki, bir müddətdən sonra həmin bax bu koloniyaların sayı çatır 13-ə. Həmin bu koloniyalar ingilis müstəmləkəsi hesab olunurdu və ingilis qanunları ilə idarə olunurdu. Hər biri ayrı-ayrı müstəqil koloniyalar olmasına baxmayaraq, ingilis hökumətinə tabe idilər. Və ə, avropalılar bura gəlib çıxana qədər Məs Amerika qitəsinin yerli əhalisi hindular və ya hətta avropalıların deyimi ilə qızıl dərilər hesab olunurdu. Lakin indi məs uydurma soyqırımlar haqqında yüksək ə, səslərlə bəyanat verən avropalılar özləri Amerika qitəsində ə, milyonlarla ə, hindunun, qızıl dərinin ölümünə soyqırıma səbəb olmuşlar. Bir müddətdən sonra burada əhalinin ə, artıq etnik tərkibi dəyişdirildikdən sonra Məs əhalinin çatışmadığı üçün 1619-cu ildə ilk dəfə Hollandiyalılar tərəfindən məs qara dərilər Afrikadan gətirilir. Afro-Amerikalıların bura gətirilməyində məqsəd məs onları kənd təsərrüfatı və digər sahələrdə çalışdırmaq idi ki, məs ilk qara dərilər bax həmen o dövrdə Amerika qitəsinə gətirilir. Biz indi danışaq önəmli Hadisələrdən biri olan məs İncil tərə ilə Fransa arasında baş vermiş 7 illik müharibədən. 7 illik müharibə 1756-1763-cü illəri əhatə edir ki, Həmen bax bu İngilis-Fransız müharibələrində qalib tərəf olur İngil tərəf və İngil tərəf qalib gəldikdən sonra isə öz ordusunun əhtiyaclarını qarşılamaqdan təri məs koloniyalardan əlavə vergilər toplamağa başlayır. Hətta koloniyalara bəzi məsələləri qadağan eləyir. Onlar məsələn dəmir istehsalı ilə, parça istehsalı ilə məşğul ola bilməzdilər, həmçinin Qərbə doğru məscunlaşıb köçə eləyə bilməzdilər. Bundan başqa onlar digər Avropa dövlətləri ilə məs ticarət əlaqələri saxlayır bilməzdilər. Bax bütün bu adını çəkdiyimiz məsələlər onlara qadağan idi. Hətta hətta 1765-ci ildə məs İngilis hökuməti tərəfindən Məhür rəsmü haqqında bir qanun qəbul olunur. Məhürsüm haqqındakı qanunun mahiyyətinə görə məsk koloniyalar kitab çap eləmək, qəzet çap eləmək bununla bağlı ümumiyyətlə sənəd işlərində möhürlə bağlı əlavə rüsum ödəməlidirlər. Düzü bu koloniyalar tərəfindən etirazla qarşılandığı üçün ingislilər məqsədinə nail ola bilmirlər. Və İngiltərənin bu arisəçilik siyasəti və müstəmdəçə siyasəti ilə barışmayan koloniyalar Məs İngilis mallarını boykot eləmək qərarına gəlirlər. Belə ki, 1773-cü ildə Məs İngiltərədən çaylarla doldurulmuş gəmlər yaxınlaşır ə, Amerika koloniyalarının Boston limanına. Boston limanına yaxınlaşanda Məs koloniyaların əhalisi qızıl dərilə gəmində limana daxil olurlar və İngilis mallarını daşıyan həmin o gəmilərdəki yeşikləri Atlantlar körfəzinin dərin sularına və bununla da İngilis malları boykot edilir ki, 1773-cü ilə baş verən bu hadisiyə tarixdə Boston çay qonaqlığı deyilir. Boston çay qonaqlığı hadisəsindən sonra inglislər məs Boston limanını bağlayırlar. Lakin bu da məs koloniyaların ingislərə qarşı olan qəzəbini, nifrətini azaltmır. Belə ki 1775-ci ildə koloniyalar isyan qaldırırlar və bu isyan nəticəsində də 1775-83-cü illəri əhatə edən məs 1-ci istiqlaliyət müharibəsi başlayır. 1-ci istiqlaliyət müharibəsi zamanı məs Amerika koloniyalarının ordusuna rəhbər təyin olunur George Washington. George Washington təyin olunmandan sonra artıq Amerikalılar mübarizələrini yüksək belə deyək ki, coşqu ilə davam elətdirirlər və 1776-cı ildə Thomas Jefferson'ın müəllifi olduğu İstiqlaliyyət bəyanaməsi qəbul olunur. Həmin bax bu bəyanamənin qəbul olunduğu 4 iyul tarixi Amerika Birləşmiş Ştatlarının yarandığı gün kimi tarixə məs imza atıbdır ki, məs bax 1776 4 iyul tarixində yaranır ABŞ, yəni Amerika Birləşmiş Ştatları və artıq bundan sonra bu xronoloji hadisədən sonra danışacağımız tədbirlər AŞ tarixinə. 1776-ya qədər danışdığımız tədbirlərin, hər bir hadisələrin hər biri AD idi. Məs İngilislərin Şimali Amerikadakı koloniyaları tarixinə. İndi danışacağımız tədbirlər isə AŞ tarixinə. Məs 1-ci İstiqalat müharibəsinin gedişində ilk dövrlərdə İngilislər istər texniki cəhətdən üstünlükdürsələr, hərbi cəhətdən üstünlükdürlər və ə, Amerikalılara ardıcıl məğlubətlər yaşatırdılar, lakin 1777-ci ildə baş vermiş Saratoga döyüşündə Məs ABŞ İngiltərəyə qalib gəlir və bu qələbiyyətdən sonra Amerikanın nüfuzu artır və bundan sonra Amerika dəstək olur Avropa dövlətləri. Belə ki, Fransa, İspaniya və Hollandiya, bunlar İngiltərənin rəqibi idilər və onlar İngislərin məğlub olması üçün əllərindən gələni eləyirlər, Abuşa dəstək göstərirlər və 1781-ci ildə baş vermiş Yorktown döyüşündən sonra artıq İngilis qüvvələri bu döyüşdə də məğlub olandan sonra Məs məğlubiyyəti qəbul edirlər və 1783-cü ildə Məs İngiltərə ilə ABŞ arasında Fransanın Paris şəhərində Versal müqaviləsi imzalanır. Paris və yaxud da Versal müqaviləsi ilə artıq əsasən İngiltərə Məs ABŞ-ın müstəqilliyini tanımalı olur. Həmçinin qeyd ediləcək ki, Kanada da İngiltərənin nəzarətinə qalır ki, zaten Kanadanı məs İngilislər 1756-63-cü illərdə Fransadan almışdılar bu arada. Yəni müharibənin taleyini Yorktown döyüşü həll edir. 1-ci istiqlal müharibəsindən sonra məs Amerikada 1787-ci ildə konstitusiya qəbul olunur. Amerikanın konstitusiyası. Amerikanın konstitusiyasına əsasən hakimiyyət 3 qola bölünür. Yəni 3 mənbəyə bölünür və konstitusiya əsasən dünyada məs hakimiyyətin bölünmə prinsipi ilk dəfə ABŞ-da tətbiq olunur. Yəni hakimiyyət qanun verici, icra edici və məhkəmə hissəsinə bölünür. Qanun verici tərəfə biz nəzər saldıqda şahid oluruq ki, məs ölkədə qanun verici tərəf Konqresdir. Yəni necə ki İngiltərədə parlamentdir, bunlarda da məs qanun verici orqan Konqresdir. Konqress iki palatadan ibarətdir. Var məs senatorların e, təmsil olunduğu Senat. E, hər Amerikan ştatından 2 nəfər senator seçilirdi. Bax bu Senat, senatorlar və var idi nümayəndələr palatası. Bunlar aşağı palata hesab olunurdu və nümayəndələr palatasının üzvləri isə xalq tərəfindən seçki yolu ilə hakimiyyətə gətirilirdi. Bax bu qanunverici tərəfdir. İcra edici hakimiyyətin rəhbəri isə məs prezidentin özü olur Amrikada və 4 ildən bir seçilirlər, həmin o prezidentlər. Prezidentlər məs qanunların icra olunmasına nəzarət eləyirlər, 4 ildən bir seçilirlər, veto qoymaq hüququna malikdir, hərbi qüvvələr rəhbərliyi və xarici siyasətə nəzarət eləyirlər. Bir də məs var dedik ki, burda məhkəmə hakimiyyəti və ali məhkəmə. Qeyd edeyim ki, prezident tərəfindən seçilən məhkəmənin üzvləri yekunda senat tərəfindən təsdiq olunur ki, məhkəmənin əsas funksiyası qanunların bax bu qəbul olunmuş konstitusiya uyğun olub olmadığını yoxlamaq idi ki, Amerikada konstitusiya ilk düzəliş mən Qeyd edeyim ki, 1791-ci ildə baş vermişdi. Bu hüquqlar haqqında bill adlanır. Hüquqlar haqqındaki bilə görə məs vatandaşlara söz, mətbuat, vicdan azadlığı verilir. Həmçinin məhkəmənin qərarı olmadan həbslər pislənir və qadağan olunur. Və bu arada qeyd edeyim ki, Amerikada ilk prezident seçkiləri 1789-cu ildə həyata keçirilmiş və Amerikanın ilk prezidenti George Washington olmuşdur ki, Amerikanın paytaxtı da məs Washingtonun şərəfinə Washington özü təyin elmişdi. Paytaxt Washington şəhəri olur. Hamptonin Amerika bax bu ə, müharibədən sonra İtərə üzərindəki qalandığı qələbiyyətdən sonra öz nüfuzunu istər Amerikada, istərsə də Avropada yaymışdır ki, gəlin indi isə Amerikanın 19-cu əsr və 20-ci əsrin əvvəlləri tarixinə nəzər salaq. Amerikanın 19-cu əsr əvvəlləri tarixinə nəzər saldıqda görürük ki, Avropada Türqən elyan müharibələrdən, münaqişələrdən, isyanlardan uzaq qalan Amerika qitəsində ABŞ-in Hər hansı bir rəqibi yox idi. Amerika qitədə tək ən güclü dövlət idi. Həm torpaqlarını genişləndirə bilirdi, həm zəngin faydalı qazıntıların olması ölkə iqtisadiyyatının sürətlə inkişaf eləməyinə gətirib çıxardırdı. Həm 1830-cu ildə Amerikada dəmir yollarının çəkilməsi ilə daxili iqtisadi e, siyasət də məhz yüksək temp ilə inkişaf eləməyə davam edir. Həmçinin Amerika dövlətinin bütövlüyünü qoruyub saxlamaqdan ötəri Avropa dövlətləri ilə münasibətlərə xüsusi diqqət yetirirdi. Bir nöqtə isə hər kəslə e, bərabər səviyyədə münasibətlər qurmağa çalışırdılar. Napoleonun məsə Avropada apardığı müharibələr zamanı Fransa dövləti 1-ci istiqlal müharibəsində ABŞ-a elədigi yardımın qarşılığını gözləyir. Fransa çünki e, məs Avropa dövlətləri tərəfindən biz müddət ərzində təşkil edilmişdi. Ona qarşı koalisya var idi. Lakin ABŞ bir tərəf bir siyasət yürütdüyü üçün Məs Napoleona dəstək göstərmir və Napoleon bir müddətdən sonra Amerikanın cənubunda olan Luiziananı ələ keçirir. Lakin bir müddətdən sonra Napoleon Məs Avropaya diqqətini yönəltdiyi üçün Məs 1803-cü ildə Thomas Jeffersonun dövründə Luiziana vilayəti ABŞ-a birləşdirilir və bu hadisədən sonra artıq Amerika ilə Fransa münasibətləri yaxşılaşır. Thomas Jeffersondan danışmışdım. Qeyd elədik ki, 1776-cı il də istiqlalət bəyanatnaməsinin müəllifi idi. Amerikanın ən görkəmli tarix şahsiyyətlərindən biridir. Amerikalıların adını əzbər bildiyi şahsiyyətlərdən biridir. Və həmin Balot Thomas Jefferson 1800-cü ildə prezident seçkilərində qalib gəlir. Amerikada da bu arada belə bir qanun var ki, yəni məsələn 2020-ci ildə prezident seçkilərində X adlı bir şəxs qalib gəldisə də, o 2021-ci ildən, yəni 1 ildən sonra vəzifəsinin icrasına başlayır. Və Thomas Jefferson da 1801-ci ildə vəzifəsinin icrasına başlayır. Thomas Jeffersonun dövründə dedik ki, Louisiana vilayəti ölkə birləşdirilir. Həmçinin o ölkədə əhalinin sosial rifahının yaxşılaşdırılması üçün bir sıra ciddi addımlar atır. Qeyd edə bilərəm ki, Thomas Jeffersonun dövründə məs seçki senzi ləğv olunur. Senzi ləğv edilir. Bundan başqa Ölkədə həbsxanalarda olan məhbuslardan ötəri də məs humanist qanunlar qəbul edir. Bütün bunlarla bərabər Tom Atsepherson həmçinin 1619-cu ildən ABŞ-a məs Afrikadan gətirilən o zəncir axınının, kölə axınının qarşısını kəsir. Lakin o ölkədə məs kölə əməyinin ləğv olunmasına nail ola bilmir. Yəni kölə əməyini ləğv edə bilmir. Tom Atsephersonun dövründən danışdıq. Gəlin biz ikinci istiqlalət müharibəsinin baş verməsinə səbəb olan amillərdən danışaq. Bildiyiniz kimi, az öncə də qeyd elədik, 1775-83-cü illərdə Birinci Sıqlarəf müharibəsi baş vermişdi. Bundan əlavə tarixdə 1812-14-cü illərdə İngiltərə ilə ABŞ arasında ikinci istiqlal müharibəsi də var. Birinci istiqlal müharibəsinin səbəblərinə biz nəzər yetirdiydə gördük ki, məs İngiltərə ABŞ-a, yəni O vaxtca adı ilə Şimali Amerika koloniyalarına öz müstəmləkəsi kimi baxırdı. Oraya xammal mənbəyi kimi baxırdı, satış bazarı kimi baxırdı. Müharibə ona görə başlamışdı. Bəs yaxşı, 2-ci İstiqlalət Müharibəsi niyə başlayır? 2-ci İstiqlalət Müharibəsinin başlamağının əsas səbəblərindən biri məs İncil tərəfinin 19-cu əsrin əvvəllərində Avropada apardığı müharibələr zamanı abış öz gəmiləri ilə gəlib burada ticarətlə məşğul olurdu. İncil tərəfin mübarizə apardığı dövlətlərlə Hamptonin artıq Amerika, Kanada-nı ələ keçirmək istəyirdi. Ümumilikdə bax bu kimi səbəblərdən İngiltərə ilə ABŞ arasında ziddiyyətlər artmağa başlayır və 1812-ci ildə ABŞ-ın Kanada hücumundan sonra istiqlal müharibəsi başlayır. İstiqlal müharibəsi zamanı İngilislər Fransa üzərindəki qələbiyyətdən sonra artıq Napoleonu göndərilirlər Elba adasına sürgünə 1814-də. Bütün qüvvələrini yönəldirlər ABŞ-a. Əhətta Paytaq Vaşinqtonu ələ keçirib ABŞ-i suqutu qurduq, oranı özlərinin müstəmləcəsinə də çevirmək istəyirlər. Lakin sonradan məs Amerika xalqı öz vətənninin müdafiəsinə qalxır və 1814-cü ildə tərəflər arasında Belçikada məs Gent müqaviləsi imzalanır. Gent müqaviləsinin şərtlərinə görə məs ikinci istiqlal müharibəsi bitir və və artıq İngiltərə abuşa söz verir ki, bir daha sizə öz müstəmlədkəm kimi baxmayacam. Kanada qalır İngilislərin ixtiyarında, Amerika da Kanadadan olan, məs belə deyək ki, ittihyarlarından əl çəkir və bununla da artıq ikinci iqtisadi mübarizədə başa çatır. Amerikanın indi isə gələn yenidən daxili siyasətinə nəzər yetirək. Amerika bu qədər inkişaf eləməsinə baxmayaraq, Amerikanın şimal ştatları ilə cənub ştatları arasında bir sıra böyük fərqlər mövcud idi. Söhbət hansı fərqlərdən gedir? Amerikanın şimal ştatlarında, məsəl şimalda ə, əhalinin əksəriyyəti protestant olduğu halda protestant olduğu halda. Məs cənub ştatlarında isə əhalinin əksəriyyəti katolik idi. Daha sonra şimalda məs Çöləməyin ləğv olunduğu halda çöləməyindən istifadə etmirdilər. Adamlar kənd təsərrüfatında məs muzlu işçidən azad insanların əməyindən istifadə edirdilər. Fermer təsərrüfatı mövcud idi şimalda. Sənaye sürətlə inkişaf eləyirdi. Cənubda isə, cənub quşlaqlarında isə məs çölə əməyindən istifadə olunurdu və bu çölə əməyindən plantatorlar istifadə edirdilər. Plantatorlar plantasiya sahiblərinə deyirlər məs Amerikada. Onlar çölə meydan istifadə etməsi Amerikada şimalla cənub arasındakı iqtisadi, sosial vəziyyətin uçurum səviyyəsində olmasına gətirib çıxardırdı. Və ciddi fərqlər mövcud idi şimalla cənub arasında. Və şimal Lotzianı burasındakı bu fərq Amerikanın geriləməsinə səbəb olurdu təbii ki də qeyd edeyim ki 1854-cü ildə Respublikacılar partiyası yaranır həmin o Respublikacılar partiyasının üzvləri elə fermerlər idi burjuya nümayəndələri idi vəsair idi Respublikacıların nümayəndəsi 1860-cı ildə Avraham Lincoln prezident seçilir və Lincoln hakimiyyətə gələn kimi məsköləməyin ləğv olunması uğrunda mübarizə aparır şimalla cənub arasında olan bax bu ziddiyyətlər və aralarındakı bu fərq səbəbindən Amerika da vətəndaş müharibəsi başlayır. Bir dəfə olubdu vətəndaş müharibəsi 1861-65-ci illəri əhatə edir. Amerikadakı vətəndaş müharibəsi, vətəndaş müharibəsi zamanı qeyd edeyim ki, məs şimal ştatları, əvvəlki adı ilə Amerika Birləşmiş Ştatları adlanırdı. Cənub isə məs ayrılır, ayrıca bir konfederasiya qururlar. AB-dan ayrıldıqlarını elan edirlər və AQK deyirik biz onlara və onlar arasındakı bu mübarizədə cənub ştatlarına Avropa dövlətləri yardım göstərir. Çünki İngiltərə və Fransa Abşın çox da güclənməyini istəmirdilər. Birinci ilk dövrlərdə qeyd edə bilərəm ki, məs vətəndaş müharibəsinin gedişində Asheka Abş üzərində qələbələr əldə edir, lakin Avram Lincolnun uzaqgörən siyasətçisi idi və 1862-ci ildə O homsteadlar haqqında qanun qəbul edir. Bu qanunun mahiyyətinə görə cənubda yaşayan, cənub ştatlarında yaşayan əhali 65 hektar torpağa sahib ola bilərdi. Şimal ərazisində çox kiçik, cüzi bir miqdarın qarşılığında və cənubdan gəlib şimalda öz təsərrüfatlarını qura bilərdilər. Bir şərtlə. O şərt nə idi? Təbii ki, köləməyindən istifadə etmək olmaz. Və əhali axın-axın cənubdan şimala doğru yönəlir. Cənubun artıq ə, istər bu iqtisadiyyata təsir edir. İstərsə də ordusunun sayının azalmasına gətirib çıxarır. Hətta 1862-ci ildə bir də nə qərar qəbul edir Abraham Lincoln. Məs cənub ştatlarında özə şimalda olmasına baxmayaraq deyir cənubda mən köləliyi ləğv edirəm. Və bu qanun 1863-cü ildən qüvvəyə minir və bütün Amerika ərazisində 1863-cü ildə köləlik ləğv olmuşdur. 1863-cü ildə köləliyi ləğv edir Abraham Lincoln dəbutçı mehazelərin nəticəsində şimalıllar cənublara qalıb 1865-də müharibə başa çatır və vahid Amerika şəklində onlar yenidən öz iqtisadi sosial inkişaflarına davam edirlər. Bu arada qeyd edeyim ki, 1866-cı ildə Abraham Lincoln teatrda məs tamaşanı serilədiyi bir vaxtda cənublular tərəfindən qətliə yetirilir, sui-qəsrlə öldürülür və 1866-cı ildə həmçinin konstitusiya ikinci düzəlişi olunur. Düzdür, sənəd üzərində olsa da onlar qeyd edirlər ki, məsəl ölkədə afroamerikalarla, yəni qara dərilərlə ağlar eyni siyasi müstəvidə bərabərdilər və eyni hüquqlara malikdirlər. Biz Amerikanın 20-ci əsrin əvvəllərinə gəlin baxaq və ora keçsək də məhmüşdən əvvəl yenə layiq olunmuş bir məsələni də qeyd edeyim. 1867-ci ildə bu arada Rusiyadan məs Alyaska bölgəsini satın alır Amerikalılar çox cüzi bir miqdar qarşılığında 7 milyon rubl və ə, qeyd edeyim ki, indi də məs Rusiya ilə ABŞ arasında yavaş-yavaş o Alyaska uğrunda bir müzakirələr, bir mübahisələr getməyə başlayır. Yəni günün aktual mövzularından biridir bu Alyaska məsələsi çünki təbii zənginlikləri ilə seçilir bax o bölgə. Və dünyada 1900 və 1900-ci illərdə bildiyiniz kimi Azərbaycan tarixindən də keçmişlik dünya iqtisadi böhranı baş verir. Bu təbii ki Amerika iqtisadiyatına təsir göstərir. Düzü Amerika 20-ci əsrin əvvəllərində sənayesinə görə dünyada birinci dövlət idi. Ən güclü sənaye məs Abuşa məxsus idi və ilk trestlər də məs bu dövrdə Amerikada fəaliyyət göstərməyə başlayır. John Rockefeller tərəfindən məs Amerika da ilk trest olan Standard Oil inhisar birliyi qurulur. Bütün neft maqnatları onun belə deyək də nəzdində cəmləşmişdi və dövlət başlayır həmin o trestlərə qarşı mübarizə aparmağa. Çünki mərkəzləşdirilmiş bir federativ dövlət olan Amerikanın iqtisadi siyasi sisteminə zidd idi həmin o inhisarlar, həmin o adını çətdiyimiz trestlərin mövcud olması onlara qarşı ilk bu mübarizəni aparan şəxs məs Theodore Rooseveltdir. Theodore Rooseveltin dövründə istər krestlərə qarşı mübarizə aparılır, həmçinin Theodore Rooseveltin dövründə məs Amerika artıq 19-cu əsrdən fərqli olaraq bu dövrdə yavaş-yavaş başlayır məs dünyada söz sahib olmağa nə baxımından, artıq bir tərəf siyasəti qoyularkənə Theodore Roosevelt qeyd edir ki, Amerika dünyanın polisidir. Yəni Amerika beynəlxalq polis rolunu oynamalıdır. Hətta Latın Amerikası ölkələrində məs Avropalılar təzənməsini istəmir və Latın Amerikası ölkələrinə böyük dəyənə siyasətini tətbiq etməklə onlar da özündən asit vəsita salır. Latın Amerika ölkələrindən bəhs etmişəm 1823-cü ildə qəbul olunmuş Monro doktrinasında qeyd edeyim ki, bax bu da 11-ci sinif dərsliklərində yenə dəla ilə məsələdir ki, 1823-cü ildəki Amerikan prezidenti Monro'nun dövründə qəbul olunmuş bu doktriniya əsasən dünya məs Avropa və Amerika sistemlərinə bölünür. Avropa dövlətlərinin Latın Amerikasında güclənməsinin qarşı idi Monro. Və deyə bilərlər ki, Teodor Rooseveltdən sonra William Taft da Latın Amerikası ölkələrini öz nəzarəti altında saxlayır. Dollar diplomatiyası tətbiq etməklə, Latın Amerikası ölkələrinə borc verməklə onları özünə xas vəsitə salır ki, Amerikanın bu dövrdə bəhs edəcəyimiz sonuncu prezidenti məs 1-ci Dünya müharibəsinə Amerikanı daxil edən və sonradan qələbə ilə çıxmasına səbəb olan Woodrow Wilsondur. Woodrow Wilsonun dövründə məs onun dövrü Yeni Demokratiya dövrü, Yeni Demokratiya erası adlanır ki, O da məstresslərə qarşı mübarizə aparır və hətta 1913-cü ildə Woodrow Wilsonun dövründə, e, deməli, konstitusiya 3-cü e, düzəliş olunur və 3-cü düzəlişə əsasən artıq senatla birbaşa xalq tərəfindən seçilirdi ki, Amerikanın biz 1-ci dünya müharibəsi ərəfəsində e, nə qədər gücləndiyinin və 1-ci dünya müharibəsinə daxil olub qalıq dövlət kimi çıxdığının şahidi oluruq ki, sonrakı dövrlərdə ikinci dünya müharibəsindən əvvəl və həmçinin ikinci dünya müharibəsindən sonrakı Amerika mövzularının izahı da məhz bizim kanalımızda olacaq. Ona görə siz də indidən kanalımıza abunə olub bildirişləri açmağı unutmayın ki, məs imtahanlarda tarixdən 100% nəticə əldə edəsiniz. Sınaq qrupumuza da qoşulmaqla. Burda isə mövzumuz yekunlaşır. Gələn video izahlara qədər özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.